Naxçıvanlar məcburən Naxçıvandan qaçır gedir və yerinə də kimlər gəlir, gəlir oturur? PKK-çılar gəlir oturur, separatçı kürdlər gəlib oturur. Mən kürdlərə qarşı deyiləm, mən açığı mənim qohumlarım içərisində. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı jurnalist Heydər Oğuz deyib. Jurnalist Naxçıvanlıların qaçırılması siyasətinin illərdir məhz məqsədli şəkildə aparıldığını deyib. Naxçıvandakı əhali sayının 450 min olduğunu deyirlər. Ancaq bu rəqəmlər hamısı saxtadır deyə Heydər Oğuz əlavə edib. Naxçıvanlıları Naxçıvandan qaçırdırlar. Siz təsəvvür eləyin, Naxçıvanda, indi mən bunu çox açıq şəkildə deyəcəm, Naxçıvanda Türkiyədən gətirib o PKK-çıları, nə bilim, iş adamlarını gətirirlər Naxçıvanda, onlar böyük təsərrüfat yaradırlar, amma Naxçıvanlıları həmən təsərrüfatlarda işləməyə imkan vermirlər. Naxçıvanlar məcburən Naxçıvandan qaçır gedir və yerinə də kimlər gəlir, gəlir oturur. PKK-çılar gəlir oturur, separatçı kürdlər gəlib oturur. Mən kürdlərə qarşı deyiləm, mən açığı, mənim qohumlarım içərisində də kürdlər var, mənim yaxın dostlarım içərisində də kürdlər var, çox mərd xalqdılar, çox mərd millətdilər. Bir yerdə biz qan töymüşük Azərbaycanın torpağı uğrunda, qurtuluşu uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda. Mənlə bərabər nə qədər cəhbəsi yoldaşlarım var ki, bunlar kürd olubdur. Amma Naxçıvanda Naxçıvana gətirilən kürdlər, Naxçıvana gətirilən qeyri millətlər, Naxçıvan öz milləti deyil, başqa yerlərdən gətirirlər və Naxçıvanda məsələn Gəmiqaya şirkəti var. Gəmiqaya şirkətinin bütün o işçilərin hamısı, əksəriyyəti qeyri millətlərdəndir. Və Naxçıvanlar neyini? Və holding yaradırlar. Və Naxçıvanlar qeyri millətlərdən, yəni Azərbaycan vətəndaşı deyirlər, deyil mi? Deyirlər, Azərbaycan vətəndaşları da deyirlər, Türk vətəndaşlarıdırlar bir çoxları. Türklərdə də Türklər yoxdur, yəni izah eləyə bilirəm, yəni bir də bu yoxdur. Anladım, yəni nə Azərbaycan türkü dillər, nə Türkiyə türkü. Bəli. Siz qeyd elədiniz də, söhbət buradan aşağılamasından gedmir. Amma niyə məhz milli prinsiplərlə özlərinə yaxın olanlarına gəlir. Mən geri gəlmişən Afaq xanıma təşəkkür edirəm. Deyir, küçük çəkməcəyə yox, Sultan Qazi. Şübhəsiz, Sultan Qazi də daha çoxdur. Amma mənim bildiyim ilə bir-iki məktəblər Bayram Paşa'da açılıb. O məktəbləri də o şəkildə gəlib oxuyurlar. Amma bir məktəb Halkalı'da açılıb, mənim məlumatıma görə. Halkalı'da da var. Hayat deyil. Buyurun, mövzudan kənara çıxmaya. Buyurun, Heydər Bey, devam edin. Rüfət bəy, Naxçıvanda qəsdən Naxçıvanlıları Naxçıvandan uzaqlaşdırmaq, Azərbaycanlıları Naxçıvandan uzaqlaşdırmaq prosesi gedir. Bu, şüurlu şəkildə yürüdülən bir siyasətdir. Çox təəssüf ki, bunun qarşısını hələ də alınmır. Mən, yəni, elə şeylər var ki, adam burada indi, mən hər şeyi deyirəm əslində, amma bəzi şeylərdə adam deyə də bilmir. Naxçıvanda bu siyasət qəsdən yürüdülür. Naxçıvanda adam qoymayıblar qala. Naxçıvanda 450 min güya Naxçıvanın əhalisi var. Sənədlərdə elə görsənir. Amma o sənədlər, bilirsiniz hansı sənədlərdir, hansı statistikadır. Siz bilirsiniz ki, Naxçıvanda bir dəfə prezident seçkilərində Naxçıvan 105% səs vermişdi. Yəni təsəvvür edirsiniz, Naxçıvan əhalisi yoxdur Naxçıvanda, amma Naxçıvan 105% səs verir. O statistikalar yalan statistikalardır. Statistikalarda yazırlar ki, 400-450 min adam var Naxçıvanda. Naxçıvanda heç 100 min adam yox qalmayıbdır. Naxçıvan getdikcə qəsdən boşaldılır. Bunun səbəbi tapılmaz. Məsələn, məndə faktlar vardı ki, Naxçıvanda gəlib iş adamları iş görmək istəyirlər. Məndə sənədlər də var, onları da yazacağım. Mən hələ bunlardan başım biraz əngəldən qurtulsun, onları da yazacağım. Gəliblər, iş adamıdır, gəlib Türkiyədən burada iş görməyə, adamdan elə şeylər tələb ediblər ki, adam durub başını götürüb qaçıb. Məsələn, Sanko Holding var Türkiyədə. Sanko Holding. Sanko Holding gəlib Naxçıvanda bir elə deməli, qoy deyəcəm adını, yəni bir mədənçilik işi ilə məşğul olmaq istəyib. İndi özlərin dediklərinə görə, belə deyə, məndə olan məlumata görə, orada çox da ciddi milyardlarla dollarlıq bir layihədən söhbət gedir. Adamdan elə şeylər tələb eləyiblər ki, Paraqaçay, bax Paraqaçayda orada bir mədən vardı, o mədəni işlətməkdən söhbət gedir. Yəni, o çıxartmaqdan söhbək. Adamdan elə tələbləri irəli sürüblər ki, adam başını götürüb qaçıb, adam holdingdir, dünyada da tanınmış belə deyək də, yəni o dünyanın bir çox yerlərində bunun fabrikaları, zavodları olan bir holdingdən söhbək gedir. Adama deyiblər ki, get Cənubi Koreyada sən bir dənə şirkət açıbsan, bir fabrika açıbsan, onu oradan sök gətir Naxçıvanda qur. Niyə onu da qamarlasınlar?
Siz təsavvürə şərt qoyur. Sən onu eləməsən, mən bunu eləməyəcəyim.